Azərbaycan Premier Ligası hər zaman qeyri-adi hadisələrlə diqqət mərkəzində olub. Bu dəfə haqqında danışacağımız olay isə hakim təyinatı ilə bağlıdır. Ötən 16-cı turda Inter Azal maçında kobud səhvə yol verərək bütün futbol azarkeşlərinin gülüş obyektinə çevrilən Fariz Yusifov növbəti turun ən prinsipial qarşılaşmasına təyinat aldı. Lənkəranda baş tutacaq böyük oyunun nə qədər gərgin keçəcəyi haqda danışmaq lazım deyil. Ancaq deyəsən futbol baş bilənlərimizin başı bu işdən baş açmağa imkan verməyib. Ölkədə ən çox azarkeşin izlədiyi bir maçı cəmi bir tur əvvəl kobud, hətta biabırçı səhvə yol vermiş hakimi təyin etmək nə qədər məntiqlidir? İzlədiyiniz bu epizodda top cərmə meydançasının daxilində Taqim Novruzovun əlinə dəyir və baş hakim Azalın futbolçusuna sarı vərəqə göstərir. Daha sonra cərmə meydançası xaricində cərmə zərbəsi təyin edir. Gördüyünüz bu epizodda baş hakim Fariz Yusifov ardıcıl olaraq bir neçə kobud səhvə yol verir. Əvvəla qayda pozuntusu qeyd olunubsa, burada mütləq penalti verilməli idi. Hakim qayda pozuntusunu qeydə alır, amma cərimə zərbəsini meydançadan kənarda təyin edir. Hakimin bu epizodda verdiyi sarı vərəqə də kifayət qədər mübahisəli bir mövzudur. Bu qədər kobud səhvə yol verən baş hakimə, hakim inspektor Gülağa Cabbarov tərəfindən maksimum kafi qiyməti verilə bilərdi. Kafi qiymətinin verilməsi isə baş hakimin minimum 3-5 tur maçlardan kənar qalması deməkdir. Məsələ ilə bağlı digər maraqlı bir məqam ondan ibarətdir ki, Xəzər Lənkəran klubu Fariz Yusifovun bu maça təyin edilməsində heç bir qəbahət görmür. Mətbuata açıqlamasında Höccət Hacıyev FIFA referisinin maça təyinatını normal qarşılayıb. Demək olar ki, hər tur hakimlikdən narazı qalan Xəzər Lənkəranın bu addıma müsbət yanaşması heç də normal qəbul edilmir və bu, birbaşa qeyri-peşəkarlıq göstəricisidir. Əgər Inter-Azal maçında baş verən epizod Xəzər Lənkəranın hər hansı bir maçında baş versəydi, onda reaksiya necə olardı?